Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram və bugün çox maraqlı bir videoda qarşınızdayam. Bu proqramı yadıma gəlmir, paylaşmışam, paylaşmamışam. Məncə də paylaşmışam bir dəfə, amma ki, tam olaraq bilmirəm, dəqiq də xatırlamıram. Amma paylaşmağı özümə borc bildim, çünki Cake adlı bir proqramdır. İngilis dilini öyrənmək üçün həqiqətən də çox super proqramlardan biridir. Çünki, məsələn, burada sizə sözlər verir, necə deyim, cümlə verir, boşluq doldurma verir və həmin, necə deyim, sözləri tərcüməsini də tapa bilərsiniz. Baxın. Today I'm going to give you a useful pronunciation tip. It's called elision. Buna elision. This is when speakers omit certain sounds, syllables or words. Və burada həmçinin də ingilis dilində onun tələffüzünə kimi verir və ingiliscə definition-ına verir. Bəzən tələbələr olur ki, deyir, yox, mən ingilis üzərinə öyrənmək istəyirəm və s. və s. Və müəyyən qaydalar üzərinə izah eləməyə başlayır və həmçində cümlələr verir bizə. Yəni, bu proqramın üstünlüyü odur. Bu nədir? Proqramı adını gördünüz. Rahat şəkildə yükləyin. Demək olar ki, özünüz self-study edərək bu proqram vasitəsilə ingilisində demirəm ki, ən yüksək level, amma müəyyən bir level-a çatmanıza kömək ola biləcək.